Bakıda dünya şöhrətli müğənni, Azərbaycanın və SSR-nin xalq artisti Müslüm Ağamayevin xatirəsi anılıb doğum günü münasibəti ilə müğənninin fərqli xəyabandakı məzarını ziyarət edənlər onun musiqi sənətinə verdiyi töhfələri yüksək qiymətləndiriblər. Qeyd olunub ki, Ağamayevin bənzərsiz yaradıcılığı insanların qəlbində silinməz izlər qoyub. Müslüm Ağamayevin ömür gün yoldaşı, SSR-in xalq artisti Tamara Sinyavskaya görkəmli sənətkarın xatirəsini yad etmək üçün fərqli xəyabana gələnlərə təşəkkür edib. Mən Müslümü xatırlayıram və yaşayıram. Xatırlamaq mənim həyatımdır. Bizdə həmişə ənənə olub ki, avqustun 17-sində Müslümün doğum günündə nə olursa olsun Bakıya gələk. Müslüm Moskvada ad gününü həmişə sentyabrın 17-sində keçirirdi. Müslüm Ağamayevi sevənlər həmin gündə də Bakıdan Moskvaya gəlirdilər. Artıq 8 ildir Müslüm Ağamayevin xatirəsini Fəxri Xiyabanda qeyd edirik. 8-i qod. С вами здесь вместе встречаюсь.